Bu qəbilədəki məsciddi adı 8 Cuşədir. İnşallah gözəl məsciddi. Etiqaf eləməyə gəlməyə də əsil. Sakitçilik, gözəl qış təbiəti də var. Bu da məscidin həyətidir. Qarşıdakı məscidin dəstəmazxanasıdır. Bu məscidin həyətidir. Qış həyətində şabald ağacı var. Qış böyük. İndi məscidin içində çəkək. Burada məscidin içidir. Gözəl gəlib namaz qılmaq olar, etiqaf eləmək olar. Bu da məscidimiz. Dəstəmazxanasına da gedək baxaq. Məscidin minbəri. Gözəl qəşəng geniş həyəti var. Gəlib həyətində də qəşəng namaz qılmaq olar.